Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Aktrisa Pərvin Abıyeva Instagramda növbəti dəfə paylaşım edib. Milli Az xəbər verir ki, o yeni çimərlik geyimində fotolarını profilində yerləşdirib. Bir izləyicisi Pərvinə qocalığınızı fikirləşin. Qocalanda heç kimə lazım olmayacaqsınız. Aktrisa isə həmin kommenti belə cavablandırıb. Siz mənim qocalığıma görə niyə narahat olursunuz ki? Mən sizinkinə görə narahat oluram.